Vətən müharibəsində qələbəmizin 2-ci il dönümündə ölkəmizə qarşı beynəlxalq hücumlar daha intensiv, mütəşəkkil və sistemli xarakter alıb. Səbəb əlbəttə bəllidir. Hərbi zəfərimiz yalnız Ermənistan üzərində qazanılsaydı, indiki qədər əzəmətli olmazdı. Təşəccüdünə İravana gələn Avropa Birliyinin 40 nəfərlik mülki formalı hərbi general və məxfi xidmət təmsilçisi İsveç və Amerika parlamentarları Azərbaycan əleyhinə atlar tərtib edirlər. Lakin prezident İlham Əliyevin sülh savaşı davam edir. Son 2 əsrdə ilk dəfədir ki, imperiyaların diktəsi olmadan zəfərimizi rəsmiləşdirə bilərik. Amma 12-14 sentyabr hərbi toqquşması baş verməsəydi, razılaşma olmayacaqdı. Nə üçün bir ay əvvəlki döyüşləri 44 günlük müqəddəs mübarizənin davamı sayırıq. Təkcə ona görə yox ki, Murovdan arazaadək 400 kilometrlik zolağa nəzarət qazanılıb. Bunlar əlbəttə misilsiz nəticələrdir. Lakin 30 ildə beynəlxalq hüququ tanımayan bir dövlətin nəhayət ərazi bütövlüyü, suverenlik və toxunulmazlıqdan danışması böyük tərəqqidir. Ermənlərin qanun və ədalət çağırışı mühüm hadisədir. Azərbaycan əslə zəfərin ifarəiyasından yaxud ərazi iddialarına görə qanla sərhəd çəkmə siyasəti yürütmür. Dövlət başçısı tarixi torpaqlara dinc qayıdışı bəyan etdi. Lakin 1900-dədək şəhidimiz və ordumuz təkcə işğalə qarşı deyil, ilk növbədə vətənin sərhədlərini müənhəlləşdirmək uğrunda savaşıb. Ona görə də millətimizin və Qarabağın taleyi indi məhz sərhədlərdə həll olunur. Emmanuel Macronun ötən həftə Abel Aqambekyanın 1987-ci ildəki xalqın fəcizəsinə səbəb olan açıqlaması ilə eyni mahiyyətli fikirləri Məsələn, Azərbaycanın Naxtivanla hərbi yolla birləşmək, daha çox ərazini ələ keçirmək planı olsaydı, onda Ermənistanla müharibə 44 gündən də az vaxt çəkərdi. 8 saatlıq əməliyyat göstərdi ki, Şuşadan fərqli olaraq Yerevan'a gedən yolda Ermənlər son 30 ildə köklü müdafiə səpri qurmayıblar. Lakin dövlətimiz özünün əziyyət çəkdiyi işğalçılıq siyasətini kiməsə qarşı aparmaq niyyəti yoxdur. Azərbaycan müharibəni düşmən ərazisinə keçirmək, orada ikinci Qarabağ konflikti yaratmaq istəmir. Qarşı tərəf çalışır ki, bizim rəsmi ərazi iddialarımız olsun, onlar da bu mövqeydən sürg gündəliyinə və Qarabağ qarşı istifadə etsinlər. Lakin fikrimizcə, gələcək hadisələr 3 şərtdən asılı olacaq. 1. Nə qədər ki Erməni hərbi qüvvələri torpaqlarımızda qalacaq, onda Azərbaycan ordusu da gələcəkdə Ermənistan arasında mövqelənməyə məcbur olacaq. 2. Nə qədər ki Xankəndi ilə İrəvan arasında yeni çəkilən 32 kilometrlik yola nəzarəti ordumuz etməyəcək, onda Azərbaycanın da Naxçıvanla 42 kilometrlik quru əlaqəsini güc yolu ilə aşmağa hüququ olacaq. 3. Nəhayət nə qədər ki Qarağaq məsələsi həll olunmub deyiləcək, onda dövlətimizin də ikinci Qarağaqı yaradıb Ermənistan arasında ora keçirmək və müharibəni düşmən coğrafiyasına ötürmək qaçılmaz olacaq